Bədənin zahiri oxşarlıqları, sonra davranışları, düşüncələri bir-birinə bənziyir. Birinin etdiyini digər edir, birinə bir şey olanda o biri də hiss edir. Onlara bu bənzərliyi tanrı verib, ana bətnindən eyni taliyyəni bölüşüblər. Bəlkə də elə bu səbəbdəndir ki, əkizlərin hisləri, duyğuları bir-birinə daha bənzər, daha yaxın olur. Amma çoxumuz bilmirik ki, əkizlər də fərqli olur, eyni və fərqli iki yumurtadan olan əkizlər. Müxtəlif yumurta əkizləri eyni yumurta əkizlərindən fərqli olaraq, hətta biri qız, biri oğlan ola bilər, biri sarışın, biri qara buğdayı ola bilər. Ona görə də bunların əslində yaranma fenomeninin, onun kökündə duran proseslər çox fərqlidir. Hansı yaşda olmasından asılı olmayaraq, əkizlərin bir-birinə bənzərlikləri hamının diqqətini çəkir. Əkiz böyütmək, əkizlərə qulluq etmək də çətin iş qəliz məsələdir. Uşaqların əkiz olduqlarını, onlar ancaq müəyyən yaşa çatdıqdan sonra biz onlara hiss elətdirməliyik. Bəzən görürsünüz ailələr körpəlikdən, hə siz ekizsiz, ekizsiz, ailədə bilirsiniz bir kiçik xırda muxtar devlətlər yaranır da, suveren. Ekizlər bir tamam ayrı olurlar, qeyri uşaqlar tamam ayrı olurlar. Bu bölgü yaranmasın deyə uşaqlara ancaq siz bacı, qardaş anlayışı olmalıdır. Ekizliyi anlayışı, onsuz da müəyyən yaşa çatandan sonra məktəbə gedəndə, müəyyən yaşda özlərini dərk eləyəndə onlar bunu başa düşəcək və onu izah eləmək olar onlara. Bəzən düşünürük ki, əkizlərə geyim seçmək o qədər də çətin olmasın gərək. Axı onların arzu və istəkləri bənzərdir. Lakin burada da səhvə yol veririk. Onların oxşar simalarını aldanıb, ayrı fərd olduqlarını unuduruq. Bu məqamda xüsusən diqqətli olmaq lazımdır. Rəng və əşya seçərkən hər uşağın zövqü, istəyi mütləq nəzərə alınmalıdır. Çox vaxt əkizləri eyniləşdirirlər. Əkizlər üçün nə alırlar, eyni rəngdə alırlar, nə oyuncaqdan tutmuş geyimə qədər. Eyni yemək, eyni gəlincik, hər bir şeyi eyniləşdirmək istəyirlər. Hətta eyni istiqamətə bəzən yönləndirmək istəyirlər, eyni sahəni oxutmaq istəyirlər. Bu, tamamilə yanlış bir metoddur. Əkizlərə yanaşma tam ayrı olmalıdır. Əkizlərin təhsili də, tərbiyəsi də, hətta geyimi də, hətta onlara alınan oyuncaqlar da. Elə bilin ki, valideyn heç vaxt hiss eləməməlidir ki, onda əkiz var. Valideyn onun iki ayrı evladı olduğunu düşünməlidir. Yəni, hər bir tək evlada necə olmalıdırsa, əkizlərin də hər birinə eyni dərəcədə həm diqqətdə, həm qayğıda, həm maddi, həm də mənəvi ki, onda görürsünüz, əkizlərin hər ikisi həm intellektual, həm emosional cəhətdən çox yaxşı inkişaf eləyir.